Sevgilisi başqası ilə nişanlanan 20 yaşlı gənc intihar etdi. Hadisə Abşeron rayonunun Ceyranvatan qəsəbəsində baş verib. Belə ki, 20 yaşlı Məhəmməd Həsənov özünü yaşadığı evdə asıb. İntiharın dəqiq səbəbi məlum deyil. Bununla belə, Məhəmməd Həsənovun bir neçə gün əvvəl sevdiyi qızdan ayrıldığı, bugün isə qızın başqası ilə nişanlandığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Qəbələ rayonunda da intihar hadisəsi qeydə alınıb. Belə ki, məlumata görə hadisə Zərgərli kəndində baş verib. Kənd sakini 2003-cü il təvəllüdlü Seymur İlqaroğlu Əskərov özünü yaşadığı evin həyətindəki tövlədə asıb. Onun meyidini ailə üzvləri aşkarlayıb. Qeyd edək ki, 18 yaşlı Seymur Əskərov Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının birinci kurs tələbəsi olub. Faktla bağlı araşdırma aparılır. İdman Akademiyasının mətbuat xidmətinin rəhbəri Qabil Mehdiyev bildirib ki, məşqçilik ixtisası üzrə təhsil alan Seymur onlayn dərslərdə fəallığı ilə seçilib, nümunəvi və çalışqan tələbə olub. Birinci semestrda verdiyi bütün imtihanların hamısından müvəffəqiyyətlə keçib. Belə bir nümunəvi tələbəsini itirən akademiyamız Seymurun ölümündən kədərlənir və onun ailəsinə bir daha dərin hüzünlə başsağlığı verir. Azərbaycanın tanınmış ürək damar cərrahı Mərkəzi Klinik Xəstəxananın baş həkimi Kamran Musayevə ağır itki üzü verib. Onun Türkiyədə ali təhsil alan 20 yaşlı qızı Dilay Musayeva qəfildən vəfat edib. Yüzlərlə insanın ürəyini müalicə edən həkimin qızı ürək tutmasından həyatını itirib. Allah rəhmət eləsin. Abşeron rayonunda xəsarətlə nəticələnən hadisə baş verib. Hadisə Masazır qəsəbəsində qeydə alınıb. 2006-cı il təvəllüdlü Hüseynova Zeynəb Bahəddin qızı ehtiyatsızlıqdan yaşadığı binanın 3-cü mərtəbəsində yerə yıxılıb. O, təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb və həkim nəzarətinə götürülüb. Müayinə zamanı ona bədənin müştərək xəsarət travması diaqnozu qoyulub. Hadisənin təfərrüatları araşdırılır.